sabahınız hayırlı olsun. Hörmətli tamaşaçılar, hoş gördük həftənin 4-cü günü. Gözəl bir gündür. Çox təşəkkürlər. Var olasınız. Onu tezləşdir. Tezləşdir. Çox təşəkkür edirəm. Var olasınız. Hoş gəlmişsiniz. Səfa gətirmişsiniz. Gözəl bir gündə görüşürük. 4-cü günü də gözəl gündür. Həftə içində deyirlər çalışmaq üçün həftən təzə başlayıb, hələ qurtarmağına az qalıb, az da başlayıb, ortadadır, enerji dolu bir gündür. Hə? Müqəddəs bir gündür, gözəl bir gündür. Yox, müqəddəs deyil, müqəddəs 5-ci gündür. Cümə günüdür. Cümə günü deyirlər, 4-cü günü. Əşi, belə baxanda insandır, günü istəyərik, özümüz üçün gözəl eləyərik, xoş eləyərik, pozitiv eləyərik, enerji eləyərik. Adam var ki, özü-özünü salır depresiyaya, bütün gün qara-qora şeylərdən, daha doğrusu məsələ haqqında fikirləşir. Xəstəliklər də baş qaldırır o dəqiqə, insan da yorulur. Gəl, gətir görək, elə bir paxlama gətirirsən. Arşın malı gətmişəm qızlara göstərəm. Elə bildim paxlamadır. İki əqət qalıdır bundan, mən dünəndən fikirdən yata bilməkçim. Nə gözəl. Ay, bir saat doktor, güzgü satırıq istəmirsən. Deyir, arşın malı gətmişəm qızlara göstərəm. Nə gözəl, keçmiş alverəm. Əslində, indi yaxşı adıma düşdü bu alver məsələsinə. Mən bir balaca aydınlıq gətirim. Demək, bəzi nüanslar var ki, mən onları açılamaq istəmirəm. Biz bu güzgüləri elə boş-boşuna havaya çıxartmamışıq ki, Ruhəngiz Allah verdiyə var, belə deyək də, boş-boşuna gəlib burada oturub, məsəl üçün, bu güzgüləri satışa çıxarmayıb. Mən dünən bir balaca gəzişimi elədim, dedim ki, biz bu işimizlə, biz Ruhəngiz xanıma dəstək nümayiş etdiririk. İnsandır, hər birimizin problemi ola bilər və var. Problemsiz insan var, var problemsiz günümüz var. Bunu düzəldirsən, o olur. Nəyisə edirsən, o birisində nəsə bir şeylər yaranır. Mən demək istəyirəm ki, biz bu məsələ ilə... Demirəm, sən mən canım, sonra da zorla camada satdırırsan, qurba olursan, istəmirsənsə, körün, ürəkdən gələn bir şeydir. Baxacam, bəyənəcəm, qızım üçün alıram bir dənəsin. Aa, sağ ol! Bax, mən zor eləmirəm ona. Çünki, indi birini qoyub bunu... Qiymətindən xəbərim var. Qiymətini bilirsiniz, amma başıma vurma qarşı. 300 manat arası işimiz. 300 manat, bəli. 300, hə, 300 manatdır. Dizər gəlir, dizər. Amma valla, sevə-sevə. Mənə gəl bunları hazırlasaydı, mən deyərim ki, 1000 manata. Valla, çünki o qədər sevə-sevə, əziyyətlə. Özlə, bunlar hamısı baxalıdır ya. Məsələn, bu materiallar o qədər baha satırlar ki. Bir əşyanın ortaya gəlməsində onun istifadə olunan materiallardan əlavə çəkilən zəhmətdən söhbət gedir. Bəli. Elə bir əşya var ki, baxırsan ki, sadə bir şeydir, amma onun ortaya çıxıb düzəlməsin, o qədər zəhmət vaxt tələb olunur. Zər qədini, zər gəlmələr. Hər əməyi göz var. O da əziyyət çəkirək, o da bilir ki, zəhmət qoymaq nə demək. Xəstələrə necə zəhmət çəkirlər bizim həkimlərimiz. Ona görə də bu bir dəstəkdir. Rəngiz xanıma hal-hazırda dəstək olmaq lazımdır. İndidən həll eləyək. Bunu bilmək istəyirəm. İşinizi dəyişək, sonra deyəsiniz bəyəndiyi olmadı. Seçin görün. Seç, hə. İsti-isti alın mən görürüm. Bəyəndiyimi seç. Əslində mən deyərdim ki, xanımıza göstərəsiniz. O da gözəldir. Adam bilmir hansını götürsün. O qədər gözəldir ki, hamısı. Bu da qəşəkdir. Hamısı yaxşı. Mirvarilərlə işləmədir. Bu, sən qeyim məsələsi də var da, mütləq gələk bu rəydir ki. Bu gözəldir, doktor, bunu götürək. Bu gətirəcək sizə. Hə, bu da qəşəyir. Üstündə də kəpənəyə baxı. Kəpənədir, yoxsa hörümçək nədir bu? Bunun güzücü balaca çıxır burası. Yox, ağcıqanat dör, şeydir. Nədir o? Samalyot deyir, uşaqlar. Samalyot deyir, uşaqlar. Bu gəlmişsiniz deyir. Cırcırama deyir. Doktor, mən sizə bir şey deyəcəm, doktor. Ay, cırcırama başqadır. Hansını verdi birinci sizə? Abis buna samalyot deyirdi. Uşaqlar, bu samalyot deyirdi. Ama Elgiz birinci sizə verdi. Yox, mən... Hansını verdi birinci? Cırcıram. Frikaza, Rus dilini Azərbaycan... Elgiz mənə bunu verir. Qismətiniz də odur, ayırmayın. Frikaza, cırcırama. Ay, doktor, siz deyirsə ikisini bəyəndinizə, mənə nə gəlir? Yəsə, gündə təhsil alasam. Dünən, mən müsibət elədim, götürmədim. Bir qıymıram sizə. Ruhəngiz əsəbləşdi. Bir qoyma almışsa taxta. Bu güzgü ki də böyükdə, rahat, uşaq rahat. Hə, vəssal. Toğuz quşu var, bu sarı cənnət quşu var. Hər şey var. Alqışlayaq. Aqqarımızı, var olası. Məriyyəm qızın güzgün gələcək inşallah. Və kim yenə də qoşulsunlar, bu güzgülərin hamısını sataq, dəstək olaq. Nə olar? Üç il bu azalır. Bu çox gözəl bir işdir. Artı öpüşdük. Hə. Belə, Kübra xanım, istəyirsən alım sizin üçün birini. Mən belə şeylərin aşiqi deyiləm, amma çox bəyəndim ki, xanım onu gətirib, sənətçimiz. Allah canına sağlıq versin, onu düzəltmək, böyük əmək. Və onu dəstək olmaq. Dəstək olmaq, Allah səndən razı olsun. Sən zatən
herkəsə, bizim, mən demişəm bir dəfə, hətta illərlə televizor çıxmayan, xalq arasında çıxmayan sənətçilərimizə dəstəksən. Əlbəttə, bizim borcumuzdur. Hə, borcundur. Bu da çox gözəl oldu. İstəyənə qismət. Aydın xanım birim mənə hədiyə eləyəcək, dünəndən zəng eləyəcək. Aydın xanım, gəlin Aydın xan müəllim, xoş gəlmişsiniz. Aydın xan müəllim, dünəndən mənə zəng. Aydın xan müəllim də 300 manat hardan gəlir? Aydın xan müəllim, imkan ver bir şey təsmin edin. Aydın xan müəllim, Elgiz, niyə mənim, niyə mənim? Söyfətmə, mən gedir deyə bilmirəm. Dünəndən zəng eləyib mənim. Dünəndən zəng eləyib mənim ki, sən bir dənə hədiyə. Hardan gətirirsiniz bu qədər pulu? Mən gətirmirəm. Siz meşşansınız, hüquqşünassınız da siz hardan gətirirsiniz, belə baharlı şeylər alırsınız. Sən lazım idi. Mən lazım. O sizə sən alırsan, mən dəstək verirəm, amma almıram. Mən başı kətdən bilirsən də, nə hədiyə gətirə bilərəm, o mama yığıb satın. Onu da neynirəm ki, mama, onu da qırıb ki, bir yana çıxartma olmur, içində heç nə yoxdur. Valla. O hədiyə alandı sizə. Dedim bəlkə birdən olardı, nəsə qımıldanar, alınmadı. Alındıramadım. Ümumiyyətlə, filan kəsə hədiyə alıram. Filan kəsə hədiyə alınan, sonra da Kübra xanıma bir yaxşı alırsan, Kübra xan fors edir. Yaxı, nə eləyirdim ya bunu? Bunu nə eləyəcəm, atacağım qutarım. Sən al Kübra xanı deməsin. Hədiyə almağı qutarım. Və əgər hədiyə istəyirsinizsə, zəhmət çəkin, siz də kişilərə hədiyə verin. 8 mart gələndə başlayırsınız üstümüzə düşməyə, takla hücum eləməyə. Sən güzgə hədiyə eləyirəm, bircə şərtlə. 26 iyunda nə verirsən sən? Alıb verirəm, amma bircə şərtlə ki, bütün efirlərdə o güzgəlində olacaq. Mən onu bu dəqiqə 300 manatını sayıb verirəm. Mən pərvanı ilə birlikdə tutaq. Xeyr, pərvanı ilə. Burada yox, xeyr. Hara getdin o güzgərində getməlisən. 90-cı illərdə eksperiment keçirdiblər. Eksperimentin məğzi buydu ki, böyük bir pəncərənin qabağına güzgü qoyublar. Və fikirləşiblər ki, bu güzgüyə kişilər çox baxacaq ya qadınlar. İndi sorğu var. Kim baxır? O vaxt ki, qadınlar ola bilər. İndi kişilər də baxır qadınlardır. Səhvdir, sonra kişilər. Kişilər, çünki niyə? Qadınlarda həmçə güzgü olur da, istədiyi bax, baxa bilir, həm də hazırlıqlı çıxırlar. Yazıq kişilər, bax, mənim özüm götürüm, səhər durmuşam, bu işi gör, bu işi gör. Güzgüyə baxmamışsınız. Sonra da gələndə də yeri gəlmişkən, geri gəlmişkən. Kalidorda güzgü görən kimdən baxasınız? Allahım olsun, elə baxdım ki, səhər gələndə, mən çoxdan, düzü, mövzudan biraz kənar çıxacaq, ama icazə verin, çünki bizim platforma həm də ictimai məsələləri qaldırır. Bu, sosial məişət problemidir. Hər gün sizin yayın hamınız görürsünüz. Bizim çox yaxşı, özə keçidlənmək üçün sarı rəngdə və yaşı rəngdə icra hakimiyyəti və bələdiyyələr zibil yeşikləri qoyublar, düzdürmü? Hər gün o dolur, aydın məsələdir. İndi yaxşı ki, daha 16-cı mərtəbədə maşınların üstündə zibilləri çox az atırlar da. Dolandan sonra hər səhət biz gələndə 3-4 nəfər səfil həyatı keçirdən və bizim hamımızın yazılığı gəlib, onlara yazıqdır, eybi yox, o zibil yeşiklərini tökürlər yerə. Hər səhər tökürlər, içini qarışdırırlar. Axı, bu müəyyənləşib ki, kağızı kağız yerinə qoyarlar, yemək qalıqlar və digər məişə əşyalarında olar. Bir dəqiqə, bu güzgü ilə bu məsələ nə aid yaxın? Yox, indi yox. Haşıya çıxırsın. Hardan hara məsələsi var da? Güzgü biraz praktik deyil, bu Zülfiyyə xanım kimi meşşanlar üçün o praktikdir. Yəni ki, işi gücü yoxdur, elitar adamdır, qorək pişirmir, yemək hazırlanmır, qolluqçu evdə var, o güzgü ilə bağlı nəsə deyə bilər. Amma mən istəyirdim, deməli, deyirəm ki, deyirəm ki, kasıbdır da, ona kömək lazımdır, acdır, yemək yoxdur onun. Deyir ki, keçinin buynuzu ağrıyanda gedər çobanın çomağına sürtülər. Aydın xan bildirir ki, Aydın xan aparın məhkəmədə nəyi var o meşşan sözünə görə? Meşşan pis ki. 30 durum qəşək belə. Meşşan pis ki. Meşşan. Meşşan sözü bilsin ya. Pul pərəst. İndi biz elitar həyat deyirik, məsələn. Bəli, deyim. Sizi biz niyə həmişə... İndi bizə nə deyirlər ona? Glamur, glamur həyat yaşı. O biraz... Həvəskar, glamur həyata həvəskar insanlara keçmişdə meşşan deyirlər. Siz əsas məsələyə qayıdın. Siz həmin adamları görəndə niyə müdafiə edirsiniz? Altıqalan bizim məhkəməyə verir ki, mən bugün etiraz elədim. Dedim, qardaşım, olmaz. Və ümumiyyətlə, Yaponiya, Koreya, inşaq ölkələrdə Pəlmana xanım. Valla bizim tərəfə... Bilirsin nə deyirlər, kasıba. Deyirlər, kasıbsansa, günahkarsansa. Aydın. Onlara, məsələn, dilənçiyə pul vermək, orada tərbiyyəsizlik yapmaq. Aydın, başına dönərəm. Amma buradakılar... Səndə qulaq asla. Bafuslara səhvələm. Səndə, başına dönərəm. Səndə, mən nə tər psixoloji travma yaratmışamsa, sən gecə məni yuxuda görür, səhər gəl, mən haçan kiməsə etiraz elədiyim, kiməsə hansıcı birlikdə kimin qarında sənəsə dedim. Mən normal yuxu keçirirəm, sizi yuxuda görsəm, ümumiyyətlə yatmaram. Amma bu məsələyə qayda. Gəlin ki, hər biriniz, bax, yalandan indi hamı sakit olur. Bu neybani elədi, bu da ki, meşşan yaz. Bəli. Nahid yaz, ama üçün dedim, meşşan, ikinci də dedim, gecə yuxuda görsəm, qorxaram. Yəni, deməsin ki, bu neybani yoxdursa. Dedi, yatmaram, bu sevindiyi
Üçünlə də yatmaya bilər. Üçüncü, buyurun, davam edin. Hələ ki kişi var. Mənimlə İlqar müəllimin arasını vurmuyor. Əli müəllim yoxdur bugün. Hə? Əli müəllim yoxdur. Yox, var. Nə qədər yoxdur danışaq. Demişəm çay iç, otur çay iç. Amma mən istərdim ki, doğrudan da hər birimiz bu məsələyə bir ictimai mesaj verək. Bu şəhər bizimdir. Biz hər gün insanlara nəyi səsini, gülün, rəqs edin. Amma mən görmüşəm ki, yazıqla əlləndə çubu için qarışdırılır. Mən yerə tökən görməmişəm. Mən də yerə tökən görməmişəm. Ancaq sizin, sizin qarışdırırlar çubuqla, belə görmüşəm ki, için qarışdırılır. Sizin mənzil istismar idarəsi işçiləri çox sərt onlara qarşı mübarizə aparırlar. Başa düşürsünüz. Onlara yoxsa işlərini insanları tənbəlləşdirmək. Bak, Kübra xanım kimi. Yeri gəlmişək Kübra xanım. Mən çox üzr istəyirəm. Demək, bizim tərəflərdə yaşayan səfirlər çox mədənidirlər. Sizin tərəfdə yaşayan səfirlər biraz tərbiyəsizdirlər. Hadi rəqəsi gülüm olur. Kəsələr, olur. Kəsələr, kəsələr. Zibilləri vaxtı-vaxtında yığmırlar. Gedin o imələri. Pərvanə, məsələ odur. Məsələ odur. Yaşayını yerə doğru. Ay, valla, elim aydındır. Deyirəm, Kübra xanım, söhbət gedin, müəllim saldı bunu. Demək, bizim həyətdə da, binanda olan yox, heç sonra da küsürlər məndən ki, sən niyə belə danışdın? Nə sən? Hə, valla o problem. Pərvana gidin həyat. Yaxşılar demişəm. Pərvana gidin həyat. Bir dəfə maraqlandım. Demək görürəm ki, zibil yeşin ətrafında növbədir. 7-8 səfil insan dayanıb. Ürəyində dedim ki, ay Allah, bunlar yazıqlar, nə tapacaqlar axı oradan? Nə var, kim zibil, nə bilir? Maraqlandım, gəldim özüm. Belə, hə, gəldim, dayanım. Orada da, demək, işıq. Elə bil ki, bu paylayıcı var, işıq paylayıcı, böyük. Hasar tikimlər, elə bil ki, bu hündürüyə qədər hasardır. Qəşən-qəşən, çıxdım hasarın üstündə ki, lap yaxşı görüm. Çıxdım hasarın üstündə, gördüm zibil yeşillərin için görüm. And olsun Allaha, o zibil yeşiyin içindən nələr çıxdı? Demək, bir klok aş, üstün qarası, qazmağı, ondan sonra zəngin adamlar yiyiblər, qalıb yeki dövrə, başa çıxdırır, hərəsi bir qaşıq yiyib. Qalanını da götürürlər klokun içinə, ondan sonra şey, o birinin içindən nə bilim. O zəngin adam hələ bilməyib ki, o qutu ayrı olur. Ət. Çörək, qoyun qutusu ayrı olur. Qoyun qutusu, çörək, düğün. Siz nəyin müdafiə edin? İnan nələr çıxdı, nələr çıxdı. Paltar şkafı qoymuşdur, bağışlasan. Ya o zibil atmaq lazım deyil. Paltar şkafı qoymuşdur ki, işləmiş paltarlar olur. Əşi paltarlar olur, çörəklər. Ama ben size bir söz deyim. Böyle çörekler, daha kaşan kaşan, tokunmamış, el değmemiş. Eciz Bey. İnan, inan, ne güzel, neler çıktı, neler çıktı, neler çıktı, neler çıktı. Eciz Bey, Kübra Hanım, dünyanın en bahalı şeyidir zibil. Bize öyle gelir ki, bak, bize öyle gelir ki zibildir, he? Ama dünyanın en bahalı ham malı sayılır. Siz bilirsiniz mi, Akşehir'deki zibil zavodun yanındaki fabrik, ən elitar mebellə istehsal edir həmin zibillərdə və bu Amerikaya ixrac olunur, bilirdiniz onu. Amma mən həkimlərdən bir xahişim var, həkimlər yəni ki, buna xüsusi nəzarət edirlər. Atılmalı o, məsələn, tibbi əncəklər və digər o xəstəliklə bağlı. Onlar xüsusi bir maşın gəlməlidir, onu aparmalıdır, yanılmamca, düzdürmü? Və bir də bu elektrik lampaları var ki, bunları da xüsusi yerlərə qoymaq lazımdır. Siz indi bunu deyirsiniz xəstələrdə, adam fikirləşir ki, xəstələr o pandemiya dövründə nə insanlar... Xalqımız hələ də, yenə də, sabahda o plasması bura, taxtanı bura, kağızı bura qoymayacaq. Qoymayacaq. Hamısını bir salafara qoyur, aparır, atır hamısına. Hə, hə, hə. Dardı getdi. Amma biz qızı... Orada ayırdı illər. Amma o yanlarda artıq cərməd eləyirlər onu. Olmuşsun da. Bizdə hələ onu eləmirlər. Çünki bizdə o qutularda azdı axı. Məsələ orasındadır. Qutularda təzə çıxıb, yeni-yeni. Nadir hallarda görürsünüz. Niyə müdafiə edirsiniz? Əlbəttə. Yemək ayrı olur. Kübra xanım, əlinizi öpürəm. Niyə müdafiə edirsiniz? Siz gənc nəsiniz? Sizi biz gedəcəyik, siz yaşayacaqsınız bu ölkədə. Mən deyirəm ki, biz zibil yeşillərindəki qızılları axtırırıq, əzizim. Onlar qızıldılar. Onları biz o kardondan tutmuş hər şeyə qədər. Nə qədər zibillər özümüzdə saxlayıb atmıyıq. Yox, çeşidliyin, zəhmət olmasa. Biz çeşidliyəyik, hansı qutuya ataq onu bilmirik. Sarı qutu. Yazılı da üstündə. Hər yerdə yoxdur. Siz nə, danışmalarda yaşayırsınız, maşallah. Yəqin rezidanslarda yaşayırsınız. Biz orada yaşamırız. Yox, hamısında yaxın, bizdə yazılmıyıq. Bizim tərəfdə yazılıb. Kağız üçün. Yavaş yavaş gələrdi. Bizim məhlədə Allahın dostu zibil dolmağı qoyulmuşlar. Xanım dediyi kimi. Mən sabah belə. Günah bizim özümüzdə. Yenə programda gəldi, bizim üzərimizə düşdü günah. Qız gəlsin, qız Mirzə Babayevin qohumu gəlsin. Ellada xanım. Ellada xanım gəlsin. Gəl Ellada. Onu dünən biz tam olaraq... Bugün xüsusi hazırlaşıb Ellada xanım. Ümumiyyətlə, hər gün zövqlə geyinir Ellada. Maşallah, mən nə zövqlü geyinirsən, nəyəsə. Çox zövqlə, salam, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Hə? Mirzə daha yaxşı. Allah, bunun nəslində kimlər, kimlər? Dünən danışdım, üç, bana adını çekmedi, ha?
1 SSR-i xalq artisti. 3 Respublikalı xalq artisti. Daha akademik, professor, ondan sonra komitə rəhbəri keçdi əvvəl. Daha çox böyük bir nəslin bu qızıdır. Və bunun yaşadıqları dünən çox böyük mübahisə doğurdu. Aləm dəydi burada bir-birinə. Demək, qız qayıtdı ki, mən öz sevgimin qurbanı oldum. Ata, ana əlin içində saxlayır. Bir dənə qızsan. Ada, evin gününə baxır. Hə, bir qardaşlar, bir bacı, bir qardaşlar. Hə, hə, vay, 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 vay. Mikrofonla danışın. Demək, bir bacı olublar, bir qardaş olublar. Ata, ana gözünün nurunu yedizdirib bu qıza, gözünün nurunu yedizdirib bu qıza. Sonra bu həddi buluğa çatanda bir nəfər oğlan əyalətdən uzaq, hansı rayonların birinin kəndində? Naxçıvanla. Hə, Naxçıvanın hansı kəndindən? Şahbuzun Qarababa kəndində. Hə, Şahbuzun Qarababa kəndindən bir cavan oğlan Elladaya yaxınlaşır və bu Ellada könlünü verir bu oğlana. Və sonra ata, ana, evdə məsləhət filan, atası, anası deyir ki, buna ki, biz sən gedib orada yola gedə bilməyəcəksən də. Hə, oğlan gəlsin bizim evimizə. Bir şərtlə razı olarıq ki, oğlan gəlsin bizim evimizdə qalsın. Ellada da oğlana deyir ki, bəs atam, anam bu şərtlə məni sənə verir ki, daha deyir ki, bir qızımsan, könlünü vermisən, sevmisən, biz bir şərtlə razı oluruq ki, siz bizim evdə yaşayasınız. Ellada oğlana deyəndə oğlan qayıdır ki, mən evlənirəm, ərə gəlmirəm. Yox, oğlan razı olub, anası oğlan vermir. Kimin anası? Oğlan anası. Qaynana. Mikrofonla. Keçmiş qaynanam razı olmadı da. Dedi oğlan ki, razı idi, razılaşmışdılar. Bu herhalde oğlan, oğlan istəsəydi qalardı. Yox, niyə anası? Anası. Oğlan əgər istəsəydi qalardı. Neysə, keçmişdə qalardı. Neysə, Ellada ki, mən çox balaca danışıb keçəcək. Bu ikinci həyat yoldaşını çox sevir. Yəni, həyat hekayəsidir. Neysə, qız getdi rayona. Neysə, deyir, neçə dənə da mal heyvanı, onlar güdürlərmiş də. Deyiblər ki, get güd. Məsəl üçün, mənə inək sağdırırdılar. Da kənd həyatı. Mən də dedi, yaşaya bilmədim orada, hə, Ellada? Bir uşaqla götürdüm, heç də aliment istəmişəm, nə bir şey. Oğlan deyib, buna getmə. Amma ki, Ellada deyib, yox da mən yaşaya bilmirəm bu şəkildə. Nəsə? Da, dedim, rayonda yaşaya bilmədim. Onu gələ əvvəldən fikirləşərdim. Kəndə. Qarababa kəndinə. O sözündən sonra da dünən Ruhangiz xanım dedi ki, şeydir, mən odun daşmışam, iki maşın, Ağdamlıya ələ getmişdim. Çünki sevib onu, sevgiyə qatlaşmaq, dözmək lazımdır. Deyəndim ki, ac qalaram, sevgiz qalaram. Eləyərəm, valla, zarafasız. İnək sağarsan, niyə sağmıram keçi ki? Sağarsan. Mən Noxanda böyümüş adam. Noxanda ki, inək keçi saxlayırlar. Yox, saxlamırdım, saxlayaram. Nobata gedərsən, nobata. 500 dənə qoyur. Valla, bu Bakının stresindən bu dəqiqə hara göndərsəz gedər. Mənim mamama adam lazımdır. Mamamıza adam lazımdır, o bu ərə getmək. Yox, ərə getmək istəyirəm. Amma Elgin, bir şey də var da, əgər doğrudan da sevdiyin insanla bərabərsənsə, onunla bərabər, şəxsən mən inək də sağardım, qoyun da otarardım, mal da otarardım, əgər yanımda sevdiyim varsa. Yəni, sevgi böyük qüvvəli. Bəli, bəli. Yəni, sevginin etdirmədiyi şey yoxdur. Aydındır, yaqın ki, sonra deyəndə dalını özü danışdı. Sonra nə oldu Ellada? Sonra heç nə, ayrıldıq, o da evlənib, mən də ailə qurmuşam. Aha. Keçmiş qaldı, keçmiş. Uşaq mənim atamla anam saxlayır. Aha. Nə mənə verir onu, nə də ki, keçmişə. Allah razı olsun. Hə. İndi hal-hazırda o qızım Bakı Dövlətdə oxuyur, 18 yaşı var. Dövlət tərəfindən stipendiya da alır. Yəni, o qaldı keçmişdə, o mənim balamdır, mən onu atmamışam. Yəni, çoxsu elə bilir ki, mən ərə getmişəm, onu atmışam, xeyr, mən onu atmamışam. Atam, anam saxlayır onu. Yəni ki, mən o qaldı keçmişdə. Sonra nə oldu illada? Sonra işə düzəldim, işlədim, baxça müəlliməsi idim Sovetskidə. Daha sonra ikinci həyat yoldaşımdan tanış olduq orada, Sovetskidə. Və ondan sonra qoşuldum, ona qaçdım. İndi mən çox istəyirəm, Tülyan, biz bu məsələni açdıq, çünki məcburuq. Onsuz da onu danışırıqsa, gələk hər şeyi açaq. Bu arada Ellada çox pis olub, stres yaşayır. Çünki həyat yoldaşına ayrıldı, ondan sonra bir uşaqla, evdə də yaqın ki, bunun narahatçılıq oldu. Mən bunu çıxış yolu kimi demirəm, çox böyük səhv edib. Həyatının ən böyük səhvini edib. İndi uşaqla qayıtmaq, təzdən özü həyat qurmaq, bu həyatın qanunları, nə olar, hamı xoşbəxt olur. Mən çox təəssüf edirəm ki, bədbəxt də olmaq olur, amma gələ möhkəm olsun. Amma gedib arüdəçi olmaq,
arudacı olmaq. Bu onun həyatının ən böyük səhvidi. Və bu arudacı oldu. Sən neçə il arudacı oldu belə yaşadın Ellada? Arudacı deyəndə içki içirdim. Aha. Aha, sonra atam məni... Ya o birisi yox idi ki? Yox, yox. Atam məni orada müalicə götürdürdü. Aha. Orxan Fərəcli doktorumdu. Hal-hazırda da soruşa bilərsiniz. Orxan Fərəcli, salam. Gözəl həkim. Allah can sağlığı versin. Salamlayırıq buradan Orxan bəyə. Aha. Hal-hazırda müalicəm yenə gedir. Yəni ki, əsəbləşən kimi papa gəl qoyur mənə maşını aparır. Dərmanlarımı da alır. Orxan Fərəcliyini də yanına aparır. Yəni ki, mən ömrüm boyu atama borcluyam. Aha. Anama da, atama da. Amma? Amma ki, anam mənə danışdırmır. Güzel eləyir. Aha. Çünki deyir ki, sən gözü yaşlı uşağı qoymuşsan 18 ildir. Uşağını heç görməmişsən, ya ünsiyyət qurmamışsan, gedib maraqlanmamışsan? Yox, gedirdim, hər gün gedirəm. Prosta uşaq üzümə çıxmır. Evdə otağının qapısına yazıb ki, kənar şəxslərin girişi qadağandır. Bu? Uşaq yazıb. 8 yaşlı batsın da istəmir. Uşaqda artıq Mirzə dayının genidir. Tövlükdə 90%. Amma sizdə təəssüf olsun ki, yox. O gen deyil. Gendi, gendi, o gendi. O gendi, həmin gendi ki, deyir ki, ana. O sözü yazılacaq qədər gör, nə qədər ağır travma yaşanır. Girəm də Mirzə Babayev kimi sənətkarın. Dostlar, sizlərdən sonra qonaqlarınız gəlib, çox gözəl insanlar. Əyləş, Əli müəllim, baş. Xoş gəlçə, Əli müəllim, necəsiz? Qaldığınız yerdən davam edəcək. Özür istəyirəm, biraz yubandım. Təşəkkürlər və dostlar, gözəl bir cütlüyü dəvət edirəm. Çox gözəl cütlü, çox istedadlı, çox belə yüksək səviyyədə həm ailə dəyərlərinə bağlı insanlardırlar, həm çox istedadlıdırlar, həm çox güləriz, şən. Nə bilim, valla, çox sevirəm mən onları. Demək, dəvət edirəm Gültac Əlili və Hüseyn Əlili. Gəlin. Gəlmişsiniz, səfa gətirsiniz. Qeyimlər də bir-birinə uyğun deyə seçdik, nə gözəl. Salamatçılıqdır. Şükür Allah, yaxşı olasınız. Həmişə yaxşı olasınız. Salam verib qonaqlarımızı da və təbii ki, tamaşaçılarımızı da xoş gördük. Biz sizin bu proyektdə birinci dəfəyik. Hə, nə gözəl. Amma mən elə bildim, dəfələrlə olmuşsunuz burada. Amma əvvəl, yayda Afaq xanım geldi, nə gözəl. Bir gün oldu, nə gözəl, Gültacın necə əl qabiliyyətlər var. Sən doğrudan Afaq xanım zarafatla deyirdin, yox, sən özün pişirmişdin olan hamısını. Hamısını sən özün pişirmişdin. Helə dadlı ləzzətdir. Bəs bu yetim niyə bu gündədir? Bu niyə arıqdır bəs? Bunu kökətdir biraz da. Sən inanırsan ki, mən doymadım, bu qızın necə əl qabiliyyəti var. Özü çox, bax, peşəkar, çox savadlı. Belə aktrisa kimi çox güclü daha Gültac. Çox gözəl, hər ikisi. Mən çox bəyənirəm, tamaşalarda çox oluram. Bu mənim anam kimidir də. Bu oğlan da çox. Evdəkilər çeşdə bişirmir, qonaqlar ki, hər şey bişirir. Yox, mən əgər bunlara bir həftə gedib gəlsəm, mən birisi tak boyda olaram. Ki, bu qız ki, bu qədər dadlı yeməklər bişirir. Ay, balam, bu yazıq niyə? Hüseyin genetikasında var və eyni zamanda o keçmiş rəqqas olduğu üçün mütəmadə olaraq klasik ənə Hərəkət eləsəz, siz məndən də arıq olarsınız. Mən razıyam sənə. Bəli, onun üçün də... Mən sizə tamaşaqda oldum, Afaq xanım ki, oynadı. Məşələ, əgəldə bir dəfə çıxırsam, yaxud 12 dəfə, elgəcə əkdə deyil. Bunlar çox güzəl. Hüseyin həftədə 3 dəfə çıxır və biz... Mən həftənin 5-6 bazarı tamaşaları oynayıram və həftənin də hər günü mən məşq eləyirəm. Yox, o məşqlər olur. Ehtiyacım yoxdur. Yox, çox sağ olun, minnətdarım. Sən bilirsən, yox, indi də, səhnə yaraşır sənə. Əşi, belə yaxşıdır, işimi gör. Deyir, köklü xəstəliyidir. Nə oldu, 2 dəqiqədə? Ha, bax, haqlıdır, bax, onu düzləyir. Amma bir söhür, insanlarda məndə özüm ki, məsəl üçün, gücdən arıqlayıram deyə. Belə bir paxıllıq hissi var məndə. Bizim aramızda belə bir söhbət olmuşdu. O mənə dedik ki... Çox xayişə, Elgizi yazdırın öz kursu. Təhsil əksiləsi, sizin kimi arıqlasın. Amma bir də sualım var, Əlili düdüyü soyadlarını.
Əlini, qorxmaz əlini. Əlaqəsi yoxdur. Hə, yox. Demək, demək... Sən niyə cavab verirsin? Sualı da alalım. Yoxdur, 50 dəfə demişik onu biz. Mən deməmişə. Əlaqəsi yoxdur. Mən birinci kələm görürəm. Ara vurur. Siz sənəm nəsə deyəsən. Siz bizi birinci dəfə görürsünüz. Mən birinci... Siz bizlə birlikdə İlgiz müəllim verişində olmuşsunuz. Əlini... Bizi də çox tərifləmişdiniz ifalarımızı. Mən ifadan danışmıram. Boynuna qoya bilməyəcəksən. Deyirəm, soyadları əlili olduğuna görə sual verdim. Əşi, nə əlaqəsi? Atasıdır da əlili. Atası. Azərbaycan 90% əlidir, elə hamısında familiyası. Yox, əlili ayrı familiyalıdır. Yox, yox, yox. O soyad ayrı. Yox, elə bizdə də. Mən bu arada çox gözəl bir insanı, bizim çox dəyərli vətən mühafizə xidmətinin rəisi dəfələrlə bizim verilişimizdə ekspert qismində iştirak edib Etibar Qasımovu doğum günü münasibəti ilə təbrik edirəm. Hamımızın adından Etibar bəy, min yaşayın, min yaşayın. Allah sizə can sağlığı versin. Neçə belə gözəl günlərə, neçə belə gözəl illərə, qardaşım. Siz çox dəyərli insansınız. Biz sizi çox istəyirik. Xətrinizi dünyalar qədər istəyirik. Çox ürəyi təmiz, qəlbi açıq, nə qədər insanlara siz dəstək olursunuz, kömək olursunuz. Allah sizə kömək olsun və gözəl bir mahnı gəlsin bu cütlükdən. Çox gözəl. Gəlin, əyləşin. Allah sizə can sağlığı versin. Əyləşin. Bu məsələ başqadır. Oxumaq babıdır. Hə, Əli, daha gecdir, daha dediyimi dedin. Əyləşin. Neyimi demişəm bir an? Nə dedim, ayı kişi? Əli, yox, heç nə. Heç nə olmaz. Demək, mən buradan Əli Qismət Lalayev salamlayıram. Bizim çox gözəl. Bu teatr işini, ondan sonra ümumiyyətlə televiziya işini, teatr işini çox gözəl, yüksək səviyyədə bilir Əli Qismət müəllim və buradan salamlayırıq. Çox gözəl kollektiv orada fəaliyyət göstərir, gözəl tamaşalar gedir. Adam heç çıxmaq istəmir teatrdan, maşallah. Axırıncı tamaşalar, mən baxıdığımda, yəni, tamaşada Afaq xanımın baş rolu aldığı tamaşa idi, sən orada. Heyf ki, yurtac yox idi orada. Yox, var idi. Oy! Həyəcanlanmışam. Kızını oynuyordum. Rola elə girmiş ki, tamam. Kızını mən oynuyordum, sen de oynuyordun. Mən dəyəqləri sən Elgiz deyəndə doğrudan indi yadmışdı. Biz səhər-səhər verilişində xanım gəlmişdi, bir yerdə gəlmişdi. Biraz tez yadınıza düşəyib. Salam mələkim. Valla, hindi daha incimiyim məndən daha. Ya, heç yaptı, sapayım mələ bakıyım. Mən bundan sonra sizdən incimə günahdır. Mən çox təəssüf edib, düzdür, gec başlayıb. Gec başlayıb bunda, çox gec başlayıb. Bunda, yox, sən deməyəm, Əli müəllim deyirəm ki, qocalıq sindromu artıq onda öz bürüzə verir. Məsələn, yaddaş... Əli, sindrom yavaş-yavaş başlamalıdır. Allahın qanunudur. Mən gənclərimizi təbrik edirəm. Əndi sizdə fiziki başlamayacaq. Öpürəm sizi, bağırma basıram. Çox sevirəm sizi. Çox gözəl çütlüksüz. Allah bu çütlüyü ayırmasın. Sona qədər bir yerdə. Çox sağ olun, minnətlər. Allah sizə ömür versin. Dostlar, bir səhədən sonra qaldırıq edin, davam edəcəyik. Anan telefon xəttində olacaq, ellardır. Görək, nə inirik sənin üçün? Alo? Ellada, niyə anamla danışmaq istəmirsən? Mikrofonla danış. Nə bilim, istəmir. Bugün böyük barış olsun bəlkə. O əlindəki paltar nədir? Ay, Ellada. Nə oldu? Nə oldu? Fırlanıp geleceğim. Çok sana gelme. Bir dakika. Ay. Bir dakika. Pervan sen gel. Anası yok. İndi ben... Bilsen benim çok yüreğim ağrıyor bu kıza. Çok yüreğim ağrıyor. Yok, bu bunun baldızlıdır. Bu demek sonra ikinci defa aile hayatı kurdu. Bu indi baldızlarından yola gitmir. Bir evdə yaşayır, bax, bunu əgər ev adlandırmaq əgər olarsa. Bu evin günü nədir bu? Bu çox belə... Qaynananın evidir, öz evi deyil. Nə olsun? Burada yaşayır da. Mən biraz onunla danışdım. Yox, bu nə gündür? Bu qaynananın evidir, qaynana imkan vermir bunları səhmana salmağa. Bunu qaynana küçələrində gətirir. Qaynanasının psixoloji vəziyyəti biraz gərgindir. Bu qız da ona görə nev keçirdir. Paltar da bilirsiniz də kimindir. Kimin qaynası psixoloji vəziyyətdir? İlladanın, ikinci həyat yoldaşından. Yox, yox, bir dəqiq deyəmin. Paltar? Paltar bilirsiniz, o balaca uşağındır.
Hə, bilirəm, daha indi özü gətirib paltar da bunun əlindədir. Mən soruşmağa deyiləm ki, bu paltar kimindir? Siz bilirsiniz. Dünyasını dəyişmiş uşağın paltarı idi, təəssüf olsun ki. A, uşağın dünyasını dəyişib. Bir uşağı dünyasını dəyişib, onun paltarı idi. Uşağı birinci yoldaşım. İndi o heç, ikinci də. Məsələ ondadır ki, mən belə düşünmürəm ki... Qaynanası o vaxın odur deyəsən. Yox, hep bu baldızıdır. Baldızı. Qız gəlmişdi dünən. Hə, gəlmişdi. Dünən, ha. Hə, gəl can, gəl. Ay Allah da, daha indi gətirmişsən, mən də məcburam ki, soruşam ki, bu paltar kimin paltardır, canım mənim, danış görə. İncimə qızım, bəs niyə əlində tutmursan, Elgiz nə yapsın, bunun bir mənası var. Əgər bura bir şey çıxırsa, onu açmaq lazım, açıqlamaq lazımdır ki, bu verilişə, bu əşya niyə gəlib? Bəli, insanlar da bilsin. İzləyicilər də. Mikrofonu da götür. Deyinə qızım, nə olsun, içimi tök. Möhkəm olmaz ki, biz sizə kömək eləyə biləyim. Bu ikinci yoldaşından olan uşaqdır, rəhmətə gedən. Hə, mən dedim. Qız idi, neçə... oğlan idi. Oğlan, neçə yaşında? Ay, üç aylığında, yazıq uşaq. Başqa uşaq yoxdur ikinci yoldaşında. Qız, o qəşək qız. Hə, uşaq buradadır qızı. Orada uşaqlar çay veriblər. Elada nə üçün gəlib, bizdən nə istəyir? Elada, bizdən nə istəyirsən canım, ne desənə kömək eləyək biz. Nədir bu, əsas Kübra xanım çox gözəl bir sual verdi sənə. Bizdə o qədər qarışıqdır sənin həyatın ki. Heç özünü sıxma, bura o qədər elə sinəsi dolu, nəsə kimdənsə küsən, bir hadisə olur. Ürəyini açmaq üçün bura gəlirlər. Və biz də nə əlimizdən gəlir, Elgiz elə bir insandır ki, nə olsa hamımız sənə kömək eləməyə hazırıq. Amma sən gərək içimi tökəsən bizə, deyərsən ki, biz neyniyək? Haradan başlayaq, düz deyil mi Elgiz? Əlbəttə. Biz əgər işin mahiyyətini bilməsək, biz... Bilməsək... Sakit ol. Uşağıma görə çox pis olduq. Allah, o mələkdir, cənnətdədir, cənnət quşu kimi uçub, üç aylıq körfə. Götür. Onu anladıq. Alo. Bəli. Salam, hər vaxtınız xeyir. Albətiniz xeyir. Bu, Ella da neçə gündür bizim verilişimizdədir, xanım? Aha, çox buyurun. Belə ürəyi yumuşaq, mən səhv eləmirəmsə Samirə xanım, bu İlhamə, rəhmətli İlhamə Quliyevanın repertuarından bir mahnı oxudu. O qız burada o qədər duyğusal anlar yaşatdı ki bizə. Bəli. Gəldi, o, belə ağlayır, belə pis insan deyil. Belə... Pis insan deyil, onun əsəbləri pozulub Elgiz müəllim, Qurana and olsun. Biz onu malicə elədik, malicəsi yarımçılıq qoydu, eləmədi, sözə baxmadı. Qova qoşuldu, getdi bağı oğlanla, mən heç razı da deyildim. Razılıq vermədim də ona, sən dedim ikinci həyatındır, sən gərək seçim eləyəsən. Özü öz bildiyini elədi, valla. İndi də bax ağlayır, bizi də xəcalət verir, bizə də əziyyət verir, mən özüm xəcalətimlə ölürəm, valla. Allah eləməsin. Nə deyim, valla. Evladdır. Evladın pisi də bizimdir, yaxşısı da bizimdir. Düzdür, bəli. Mən onu atmamışam, qurban sənə atmamışam ki, gəlir, gedir, intihası, biz onu başa sala bilmirik, əsəbləri prosto pozulub onu. Gedib, öz başına gedib, valla, bizi ikinci həyatını öz başına hərəkət edir. Artıq gedib, artıq evladı var. Bəli. Ne eləyək, onu deyin, biz buna nə kimi kömək eləyək. Ay Kübra xan, belə bir sual doğur. İndi həyatda da qız indi gedib. Siz narazısınız, bu oğlan bu qızı yola vermir. Valla oğlan nə bilim içki içir, baldızları yola vermir onu. Mən başa düşmürəm, valla evlərinə mən gedib gəlmirəm onların, Allah haqqı. Yox, çünki belə bir cür ailədirlə onlara söz çatmır. Söz deyirsən, söz çatmır. Mən nəyiniyim? Elə bir beyinləri yoxdur da bu insanlarında. Bu da ona görə, onlara görə depresiya düşür, əsəbləşir. Zaten o ev, ev də deyil. Dünən qız gəlmişdi baldızı bura, buradaydı. Qız gəlmişdi. Aha. Valla belə mədəni, qız danışdı da, düzdür, az vaxt qalmışdı. Bəli. Belə... Mən belə pis təsir bağışlamadı o mənə, mən bilim. Valla, nə bilim, valla. Gəldi, yaxınlaşdı, dedi ki, indi bu Elladanın, yenə də deyirəm, Ellada bax, anam da eşidir. Çoxdan da biz görüşmürük, gəlmir, getmir.
Sənin nədir da problem? Biz sənə nədə kömək eləyək? Problemim odur ki, o mənim baldızlarımı biraz malicə eləyin, ağıl qoyun. Mən uca bilmirəm nə hərəkət eləm. Burada ona deməyin, çünki onu silin. Cəmaat baxır burada, gənclər baxır. O qədər dərtli qadınlar var ki, o qədər dərtli analarımız var. Evlatlarını zorla dolandıran analarımız var, bacılarımız var. Sizə baxanda desin ki, mən vəziyyətdən çıxış yolu budur. Yox, o deyil. Həyatda mübarizə eləyəcəksən. Əgər sənin baldızların əgər səni yola vermirsə, sən çıxa bilərsən kiriyə, ayrıla bilərsən onlardan. Özünə bir ailə qurarsan, yoldaşınla bir yerdə, evladınla bir yerdə. Ölmüş çocuğunu hər dəqiqə beynivə gətirmə, o artıq mələkdir, göylərdədir. Sən olan qızının qayğısına qal, sənin bu cür gözəl anan var, gör, nə gözəl danışdı anan. Səni malicə eləyirlər, sənə kömək eləyirlər. Sən Allaha şükür, bunların qiymətini bil, qızım. Özü Kübra xanım tanınmış ailənin üzvü. Olsun, çox tanınmış. Ay sağ ol, olsun. Mən bir şey əlavə eləmək istəyirəm, İllada xanım. Birinci həyat yollaşına bağlı neçə problem olanda onun anası oğluna demiş ki, sizinki alınmayacaq. Analar ümumiyyətlə, Allahla övladlar arasında bir antenadır. Onlar çox tez hər şeyi tuturlar, dərk edirlər və deyirlər. Bax, bu ana da deyib ki, ikinci dəfə problem olacaq, getmə. Amma ana da başa düşməlidir ki, illarda ikinci dəfə hər halda küçələrə düşməyib ki, həyatını qurub da, düzdürmü? İstəyib ki, yenidə həyatı olsun, ailəsi olsun, uşaqları olsun, kədərini itirsin. Amma bax, illarda mənə bax, zəhmət olmasa. Ağlamaqla heç bir problem əli olmayacaq. Kübra xanım əla bir sözdür. Xaricə gedirik, heç kimin öz evi yoxdur, hamı kirayədə qalırlar da. Çünki işlə bağlı tez-tez dəyişirlər. Bax, siz görürsünüz ki, pissə, ümumiyyətlə tamaşaçılara üz mütürəm. Bir adam pissə, ayrılın ondan, nöqtə qoyun, çıxın o tərəfə. Qonşu pissə, nöqtə qoyun, danışmayın. Və yaxud iş yerinizdə problem yaşayırsınızsə, nöqtə qoyun, keçin başqa bir işə. Başqa bir iş başlayın, həyatınızı sıfırdan başlayın. Elə da sənə nə olub? Bax, maşallah. Sağlam xanımsan, boy var, buxum var, işləyə bilərsən. Mənim anamın yerində olsaydın nə eləyərdin? Atam ona əziyyət verib 8 uşaq böyüdüm. Qohum əqrabanın işlərini görüb, 3 yerdə saxlıqda işləyib. Bax, Zülfiyyə xanımın yerində, Kübra xanımın yanında nə olardı ki? Bizim hamımız mənim yerimdə olub, mənim həyat yollaşım rəhmətə gedib, sizdə problemlər olub. Kimdə burada adam var ki, 50 qaldırsın, hiç problem yoxdur. Onsuz da heç birimiz rahat gəlib oturmamışıq burada. Vallahi ki, biz burada nəticəni göstəririk. Bura gəlib çıxana qədər Zülfiyyənin çəkdiklərini kimsə götürüb yazsa, bəlkə də bir dastan olar. Ona qalsa Zülfiyyə də mən də özümü çoxdan məsələn dediyiniz kimi eləməliyim. Yəni bizim yaşadığımız da rahat həyat olmuyub. Amma biz mübarizə aparmışıq dişimizlə, dırnağımızla. Amma insanın yanında onun arxa dayağı həyat yoldaşı da olmalıdır. Həyat yoldaşı deməməli ki, bacı, mən bacılarını ata bilmərəm. Razı deyiləm. Nə qədər ki pərvanə durub ayaq üstə, ayaqlarının üstündə. Öz həyatı ilə, öz problemləri ilə mübarizə aparmasa, mübarizə aparmasa, həyat yoldaşı ona kömək eləyə bilməyəcək, heç Allah da ondan üzünü döndürəcək. Durub özün hərəkət eləməlisən ki, Allah bərəkət boşanmamalıdır. O möhkəm qadın olsa, nə isə həyatda eləsə, həyat yoldaşı onun yanına gələcək. Elə də işləyirsən, onu da kömək eləyəcək. Ay, Aydın xəmməlim, həyat yoldaşı deyir ki, bacıları nə dedi, o deyir. Çalış, yola get o evdə, o evdə göstərildiyi o evdə. Baxın, bu ömrü elə-belə yaşama illarda. Bu ömrü elə belə yaşama, ömür bir dəfə verir insana, valla. Bir cahanda gəldi keçdi bu ömür. Həyat yoldaşın telefon xəttindədir. Alo. Alo. Deyirəm, yazı kişi də qalıb aralıqda da. Özü istəyir danışsın, özü istəyir qoşulsun. Demək ki, bax belə, sizə lazımdır dəstək, o qadınları müəssisədə yerləşdirmək lazımdır. Deyir, siz aparaq onları müəssisədə yerləşdirə. Mikrofonla danışın. Ben neyi niyəm? Yox. Hə, ben neyi niyəm? Sadəcə başa salın ki, məndən əl çəksinlər də. Mənə heç nə edilmək. Yaxşı, neyinirlər də sənə?
onlar deyirsən ki, işləyirlər. Onlar səhər gedirlər, Hər işə qarşılar da. Uşağı niyə belə giyindirdin, niyə belə elədin? Uşaq xəstələnir, onların özlərin evlatları yoxdur? Yox, ərə getməyiblər. Biri gedib 12 günün gəlini olub. Ha. O birisi də ki, 50 yaşındadır, yanımdadır. Ərin eynir. Alo. Alo, salam əleyküm. Salam, salam, hər vaxtınız xeyir olsun. Buyurun, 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 eşdirəm, buyurun. Ha, qardaş, bu Elad xanımın məsələsi ilə bağlı siz nə deyə bilərsiniz? Biz deyəyək, bacılarımızla... Ay, başla dönsün. Onda deyirəm, başladın. Anasına zəng edin, soruşun, desin də sizə. Onda bir bağda əsəbilik var. Psixoloji, o özü idarə edə bilmir. Başladın, o niyə gəlib ora çıxıb mənim başım çıxmır. O birinci, ki, burada bir yaxşı orada belə eləyir. Bax, eləncənə də, yəni onun bir bağda psixi şey var, əsəbliyi var. Bəs onda niyə sizdən şikayət eləmir, ancaq baldızlarından şikayət eləyir? Ay başım, baldızım, o yazıb baldız, mənim baldızım orada tapılır, evdə tapılır ki. Elada xanım deyir ki, siz demişsiniz ki, çalış yola get, onların xarakteri odur. Siz bu sözü demişsiniz? Yəni, o evdə problem var da həqiqətən, yəni Elada durduğu yerdə problem yaratmır. Ay başladın, verin ona görüm ona nə işdir, nə eşidir sizi. Buyur Elada, yox Elada. Elada aşağı iş tərzidir. Onunla da danışmaq istəmirsən? Aizəndir, vəziyyət ciddidir. Yox, nə olur olsun onun övladı var, bu dəqiqə biz ona ancaq dəstək olmalıyıq. Təmizlənməlidir. Birisi olmalı, marici olmalıdır. Gəlin, bəzək düzək verməyək. Gəlin, kimsə tutaq ki, nəsə eləyirsə, başqalarının üstə düşməyək. Faktiki olaraq, istəyir bununla Elladana xoşa gəlsin, istəyir xoşa gəlməsin. Bizim gördüyümüz, indi ağıllı, şuurlu, dünya görmüş insanlar. Adamın psixoloji problemi var. Adamın ən birinci, öncə onun psixoloji problemi həll olmaq üçün müalicə almalıdır. Müalicə almalıdır və o evdə, valla o evdə, nə bilmə, onun evi mütləq psixolojun keçib. Çıxış yolu onda görürsünüz. Çıxış yolu müalicə. Onun ən süper psixolog da kömək eləyəcək. Müalicə olunacaq, sağlam olacaq, o evə qayıtsa, təzə eyni ilə o xəstəli qayıtacaq. Təcili sürətə, hər arba uşaqlı o evdən çıxmalıdır. Mən qoymadınız axıra qədər deyəm. O evin mütləq, nə bilim, o bələdiyyə mi müraciət eləməlidir, nəsə bir, orada bir şəraqı... Kimyəvi, təmizləmə işləqa. Zorda. Orada çünki dərmanlanmalıdır o ev, ora özü bir xəstəlikdir, orada uşağın böyüməsi də çətindir, problemdir. Və orada, əgər dil taparlarsa, yenə də nə olsun, o qədər baldızlar ayrı, gəlin ayrı yaşayır ki, Kübra xanım dediyi kimi, yoldaşı da işləyir, geçsin, ayrı bir kiraya, lap uzaq, bacısına yaxın olmaq istəyir, o qonşuluqda bir dənə kiraya tapsın, bir əlidə baldızlar üstəyir. Sadəcə, anasını istəyərdim ki, qız da sahib çıxsın, gəlsin, geçsin də, əlini uzaq. Qız da sahib çıxsın, olmayacaq, olmayacaq, deyilməyə. Ana bu evə nətər gəlsin? Yox, yox, evi yox, evi yox. Təmizətsin də. Evi yox. Ana öz evi, evladan masaya. Bir dəqiqə icazə verin, fikrimi deyim ya. İcazə verin, fikrimi deyim. Ana ilə alınmayacaq. Niyə? Çünki Ellada ananı qəbul etmir. Ana Elladanı yox, Ellada ananı qəbul etmir. Ellada gələn gündən deyir ki, mən sevgi axtarım. Bu adam, bax, təsdiqlədi. Bu adam o oğlandan qopmayacaq. Nə olur olsun, o adamdan qopmayacaq. Çünki adam sevgi axtarır və o sevgini onda tapır. Sevirsən onu? Yəni, onu ondan qopara bilməyəcək və onu da ana qəbul eləmir. Aydındır. Biz ona nevroloqu dəvət eləyərik. Nevroloq Nailə xanım bütün baxış keçirdə, müayinə eləsin xanımı. Ondan sonra danışaq, görür vəziyyət hansı dərəcədədir. Pişik məsələsi nə idi? Hə? Pişik məsələsi nə idi? Ata, atan da telefon xəttindədir. Alo. Alo. Salam, hər vaxtınız xeyir. Eşidirəm. Ay əmi, bu Elladan vəziyyəti belədir də, siz niyə bunun evinə getmirsiniz, gəlmirsiniz, maraqlanmırsınız? Elgiz müəllim. Bəli. Sizə qurban, biz onun evinə də gedirik, mən gedirəm, gəli anasının ayaqları ağrıyır, onun anasının ayaqları tromdur bütün, evdə taxta ilə gezir ağacla, inandırım siz ki, biz onun evinə də gedirəm, mən gedib gəlirəm evinə. O prosta stres keçirdi, Elgiz müəllim. Vaxtıykən biz onu həkimlərdən hamısı müalicə eləmişik. İndi gedmir bizi ilə müalicə eləməm. Onu elə mən də deyirəm ona ki, çıxma da Elgiz müəllimin verilişinə. Qohum ağrəbədən ayıbdır. Valla biz özümüz utanırıq Elgiz müəllim. Allah üçün canımızı sağ eləsin. Çox sağ olun. Narahat olmayın. Artıq biz bildik, başa düşdüm. Nə lazım? Elgiz müəllim, onların
borcları var. Qazlarını da kesiblər, nə bilim, 5000 nə bilə borcları var. Su da kesiblər, küçədən su daşıyırlar. Biraz ona baxır, əsəbləşir. Mən demirəm ki, mən o orada baldızları... İndi olur da, söhbətdir. Hər evdə söhbət olur. İndi baldızlar arasında olur, bunun da taksiri var, istənir. Hamısı o. Mən demirəm ki, günah 100% baldızlarındadır. Olur. Olanda söz söhbətdir. Ha, demək, başa düşdüm. 5 gün mehriban var, biliyorsan, şey olur, gedirəm, başa salıram. Ki, yaxşı dolanım, şeylim. Vallahi, indi neynim, hayır, biz mənim. Siz məni başa düşdüm. Biz onda həkimlə danışarıq. Özü də pis qızdı, elə, ürəyi çox yumuşaq. Çox, çox yaxşı qızdı. Çox, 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 çox. Amma o ki, o indi pisar. Ən böyük xəstəlik onun ki, nevrozdur, Elgiz müəllim. İndi mən də deyirəm ki, biz mütəxəssisə müraciət edəcəyik. Təşəkkür edirəm zənginizə görə. Çox sağ olun. Həkim diaqnozu qoyur, ondan sonra biz danışarıq, söhbətimizi eləyərik. Gültac, evlilik təklifini sayıləmsən, yoxsa yoldaşın? Əlbəttə Hüseyin. Hə, Hüseyin, mikrofonla da. Hə? Adətən, yəni evlilik təklifini kişilər eləyir. Hə, niyə qadınlar da eləyir? Olur, qadınlar da gör. Hə, olur, qadınlar. Şey, mikrofon yandır. Hə. Ara, evdə heç söz-söhbət olur, dava-dalaş, belə. Söz-söhbət indi hər evdə olur da. Hə. Baxış. Ağ bayrağı sən qaldırsan, yoxsa Gültac? Mən əlbəttə ki. Hə, heç ağ bayrağı qaldıran oxşamırsan sən. Elə görünürəm, elə görünürəm. Mən bayaq Pərvanə xanıma da dedim, kənardan görünə bilər ki, mən dominantam. Hə. Amma belə deyil. Hə, belə deyil. Deyil. Yəni, Hüseyin cismən arıq ola bilər, çəksaz ola bilər, amma onun evdə çox sərt qanunları var və o, əsl Azərbaycan kişisinə məxsus olan xarakter sahibi var. Xarakter sahibidir və üstəlik də ki, onun evdə özünün sərt qanunları var da, yəni mənə görə, uşaqlara görə yemək qanunları var ki, yemək yiyəndə necə olmalıdır, evə hansı saatda sonra gəlmək olar, evə girəndə evlə salamlaşmaq lazımdır. Ən sərt qanun nədir ki, siz onu bəyənmirsiniz, amma hörmət xatirinə, sevgi xatirinə onu eləyirsiniz? Ən sərt qanunu deyib ki, axşam 11-dən sonra evə gəlmək olmaz. Yaxşı, tutaq ki, birdən 11-dən sonra sən gəldin. Əgər mən çəkilişdən çıxıramsa, yolda artıq gecikirəmsə, mən ona zəng edirəm ki, bax, yolda sıxlıqdır, mən ona görə gecikirəm. Bu 14 ildir, belədir. Bəs birdən o gec gəlsə? O kişidir, ürəyi nə vaxt istəyir, onda da gələ bilər ki, bu heç vaxt baş verməyib. Məncə onu sən də baxdın. Mən ona vaxt qoymamışam. Hüquqşans olduğuma görə qadınlarla daha çox işləyirəm və mən o qadınları alqışlayıram ki, hər nə olur olsun, ərini həmişə qaldırıb yuxarı başa qoyan qadınlar. O evdə hüzur da var, o evdə sevgi də. O bilirsiniz nədən irəli gəlir? O birinci dostluqdan irəli gəlir. O sevgidən öncə, o dostluqdan irəli gəlir. Doğmalıq hissi. Bəlkə də onu əsəbləşdirən nəsə var, amma onu heç vaxt qabartmır. Onu yaxşı olan tərəflərini təqdim edir. Bəli, bəli, eynən. Və ona görə də mən bu cür qadınları həmişə alqışlayıram. Ümumiyyətlə, evi quranla, dağdanda qadındır. Bəli. Yəni, bir balaca nəsə bir şey oldu, götürüm, zəng eləyim anama ki, baxır, mənim yoldaşım falan şey eləmədi. Siz anamı canlı efirə bu dəqiqə qoşun. Görün, o Hüseyni istəyəcək, yoxsa məni? Yəni, mən ağzımı açıb nəsə desəm, onlar deyir ki, Hüseyin əli oğlandı, oldu sənə. Çünki sən təqdim eləmişsin əli oğlan kimi. Yəni, nə mənada deyirəm? Bilirsiniz, necədir? Yəni, o məni nə qədər əli oğlan kimi təqdim eləsə də, təbii ki, mən də özümü axı tanıdıram. Yox, o barədə yox. Valideynlərimə, qayratama, qayınlama, dostuma. Əli, qurban sənə, Hüseyin, qurban sənə, elə insanlar var ki, elə qadınlar var ki, ideal ərləri var, amma elə təqdim eləyirlər onu. Ki, fikirləşirsən ki... Bəli, ona görə dedim. Heç kim süddən çıxmış ağ qaşıq deyil. Hüseynin də o qədər bəyəmədiyi tərəfləri var ki. Amma müsbət cəhətləri mənfilərdən çox-çox olduğuna görə mən həmişə ona qurban deyim. Və siz də onun mənfi cəhətini heç vaxt qabartmırsınız. Və buna görə də müsbət tərəfləri... Mən sizə bir dərdə söz deyim. İnsan yox deyirsiniz. Amma mən sizə düzün deyəcəm. Hardan irəli gəlir sizin məhəbbətiniz, sevginiz, bir-biriniz ona hörmət. Siz duet ortağısınız. O da şərtdir. Valla şərtdir. Biz yaxşı dostuz. Bir yerdə süsəmişəm. Onu çox gözəl vurğuladınız.
münasibətlərdə dostluq çox önəmlidir. Əlbəttə, çox önəmlidir. Sevgi nifrətə bir dəqiqə çevrilə bilər. Sevgi çox bitə bilər. Bəli. Amma o doğmalıq hissi. Saygı olmalı. Bəli, saygı, bəli, hörmə. Dostluq, saygı dostluqdan başlayır. Sizin başa düşürəmir, siz 50-ci illərdə qalmışsınız keçən əsrin. Amma indiki zamanlar bu müasirdir. Saygıya daha çox önəm verməlidir. Sənin müasir dost deyibən ailədə hər halda hər arvad, hər arvad olmalıdır. Məhəbbət olmalıdır. Dostluqdan çox məhəbbət olmalıdır. Çünki biz o qədər ailələr tanıyırıq ki, elə dost kimi yaşayırlar, amma məhəbbət... Xeyr, o dostluqdan danışmırıq. İnsan, insan saygı duymadığı insana məhəbbət bəsləyə bilməz. Bəli. İnsan saygı duymadığı insana məhəbbət bəsləyə bilməz. Heç vaxt saygıya olmalıdır. Baxsan ki, deyirsən, yəni, dostluğu yaşamamısan deyə. Dostluğu yaşamamısan deyə. Demək, özünüzə baxsız eviniz var. Bəli, çox şükür. Birlikdə almışıq. Özür istəyirəm, birlikdə almışıq. Bəli, maşınımız da var. Evlənəndə eviniz var idi. Xeyr. Eviniz yox idi. Görürsən, papıl deyə. Mən çox üzr istəyirəm, Zülfiyyə xanımın sahəsinə girəcəyəm. Çox üzr istəyirəm, indi həyatdır da. Yəni, yox idi deyirəm, biz 6 il Hüseynin atasının evi var. Hə də, yəni özünüzə məxsus ayrıca. Ələ nə bu qabilə, hər hər vaxt o müqabilə nədir? Hər şey Hüseyin adınadır bizim evdə, maşınlar evdə. Buyur. Yox, nəyə səhv edir? Yəsəl nikah dövründə. O kişi qızıdır. Mənim həyatımda Hüseyin olmayandan sonra heç o məxsus olduğumuz var dövlət məxsus. Buyur. Buyur. İnanmaq istərdik. Amma Valla bir siləcədir. Neçəyin deyibiniz? İnanın. Neçəyin deyibiniz? Hər şeyi axı pulla, maşınla. Hə, əsas. Sizdə o təhlükəli məqam bitir. Bak, anasından gözləyən ailədə xoşbəxtçilik yoxdur. 14 ildir ki, artıq bunlar bir yerdədirlər, qarlı. Çox nadir hallarda. 50 il bir yerdədirlər. Amma hadisə baş verir. Hadisə, özə bunlar çox. Başıma dönərəm. Çox gözəl, Allah qismət eləsin, hamıya ev. Amin. Çox əla. Hə. Siz gəlin, xanım. Siz gəlin. Vallahi mən hərdən çox üzülürəm. Siz də, siz. Bəli. Bu uşaqlarla, əşyalarla gələn qız deyil bu. Bəli. Gəlin, əyləşin orada. Ay, ay, uşağın da çox dəcəldir. İnan, iki gündür dayı qabımız, qaşığımız, heç nə qalmadı. Uşaq hamısını sındırdı. Hə, çox dəcəl uşaqdır. Çox salam, hər vaxtınız xeyir olsun. Zibeydə. Zibeydə, bu əşyalarınla, çamadanınla, hamısından, bütün əşyalar yığıb gəlmişsən buradasan aşağıda. Bəli, bəli. Niyə bala? Əmim qoymur qalmağa. Əmim qoymur qalmağa orada. Əmim? Bəli, bəli. Evdə qoymur sən qalmağa? Niyə? Yəni qalma deyir. Atamın məhləsini satıb pulunu yediyinə görə biz atamın bacısının məhləsində qalırdıq. Aha. Atam rəhmətə getdiyinə görə 10 aydır. Yəni deyir, orada qalma, çıx get. Harada qalsan, qal. Sən nə iş görürsən ki, səni qovur? Heç nə. Satma istəyir onu. Oranı satıb yemək istəyir. Neçə uşağın var? Bir uşaqdır. Yoldaşın var? Xeyr, ayrılmışam 2 il bundan qabağa. Əslində, əmilər deyinəməlidir. Biz belə görmüşük. Dayılar, əmilər. O qadını qorumalıdırlar, əllərin içində saxlamalıdırlar ki, cavan gəlindir. İnsanlıq öldürür. Adına söz çıxar, nələr olar, nə olar. İndi əmindən soruşacağım ki, bu qızı niyə belə imkan vermirsən bir uşaqla? Yazıq deyil, bu soyuqda, ayrıbeyin həyətində. Uşaq bura, uşaq biz saxlaya bilmirik. Biz içərkən çamadanlar vardı, bunun da. Hə, hamısı bunun əşyaları. Uşaq da öskürür. Uşaq da öskürür. Əmin sənin evin sahibidir bir yəni, yoxsa papa sahibidir. Mən əmin qaldığı evin üstündə propiskadayam. Atamın məhləsinin dövlətdən düşdüyünə görə onu götürüb satıbdır. Satıb? Bəli, satıb pulunu yiyibdir. İndi siz bunu da sat. Bunu da sata, pulunu da yiyə. Anam da daimin yanındadır, daimin yanında qalır. Səsəndə orada razılıq vermişsiz də, yəqin, hə, Zülfiyyə xanım? Səsəndə razılıq vermiş uşaqları. Görsünüz, belə, hansı rayondur? Bərdər rayonu Samuxçındır. Mən bir də sual verim. Sizin ata eviniz atanızın sağlığında satıldı, yoxsa? Bəl, bəl. Atasının razılığında satıldı. Görürsən. Yəni, atam əmim qaldığı yurdun üstündə propiskadadır. Yox, başa düşdüm. Atanız, yəni özü razılığı ilə o yer satılıb. O vaxtı 96-cı ildə satılıbdır. Yaxşı, Ayzi bəy də, sən belə bir qohumun əqrəbən yoxdur. Bu yıl bütün əşyalarını gəlmişsən Bakıya. Yəni, dayıdır, özün, böyükdəndir, özün uşaq, ailəsi uşağı, qızı çıxıb gəlib. Balaca dayımdır, yəni özü qızlarını oxudur. Anam da daimin yanında qalır. İndi burada harada yerləşdiriblər sənin? Sağ olsunlar ki, yer veriblərmi sənə hələ bu vəqqət? Amma bu vəqqəti də biz daimi saxlaya bilmirik. Bildim. Yəni, köməkdarlıq istəyirdim ki, yəni, ev torpaq sahəsi var. Ayrıca, əmkədən danışarıq, lazım nə lazımsa eləyərik. İndi kişi telefon xəttinə qoşacaq. Görək, səni niyə qovur bu?
deyir, ümumiyyətlə rayondan çıx get deyirsən, hə? Bəli, bəli, adam tutub öldürtdürməyə görə ki, yəni bu da qalmasın. Ay, Allah. Bəli, bəli. Adam tutub əməli başdı, pul verir, adam tutub, pul tutub. Onda istənilən halda, istənilən halda. Amma inanmıram, bu Zibeydə elə qadınlara oxşamır. Mənə qəribə gələn bir şeydən. Bir dəqiqə mən danışım. Mənə qəribə gəlir. Danışında gördü, dedi ki, dayımın özünün ailəsi, uşağı. Ha. O biri dayım uşaq oxudur. Yəni, bir dəqiqə, bir dəqiqə. Yəni, bu şeyləri ki deyirsiniz, özünüzün o yükünüzü çəkirsiniz qırağa. Yaxşı, biz sənin nəyinik? Sən onlara sağ qoymursan, qıymırsan. Amma əmrisindən haqqını tələb eləyir. Yox, əmrisindən haqqını tələb eləmək başqa. Adam əmrindən haqqını tələb eləmək. El-elə sığır evə və yox. Həm də dayısı, onda evi saxlayır bir şeylə. Bir-bir uşaqları yox. Saxlamayan deyil, əmrisi evi var da, alaca yox da. O başqa, o yəni onun ütürü anası gilə də gedə bilərdi. Anası ildən oturub yenə də gələ bilərdi. Anası dayısının yanında qalır. Hədə dayısı gilə, bura yığılıb gəlməkdənsə o uşaqla və köşəklə. İndi kömək üçün gəlib də bura. Yox, başa düşməyək. İndi o bibi evinə ki səhid gəlirdi. Gələrdi, aydın icazə verdi. Aydın, mən söz danışıram da icazə verdi. Siz heç qulaq asmaz, o nə deyir? Ona, çünki imkan verir səndən kimdir. Bibisinin evini əlindən alırlar, onun üçün gəlir. Mən deyirəm ki, bibim rəhmətə gedib, bir bibim də evlidir, zərdaxtadır. Qulaq as. O otura bilərdi anası, otura bilərdi necə, veşini bura yığıb gətirib tökməkdənsə, o körpə uşağı buralarda əsir yesir qoymaqdansa, aparardı anası sağdı, anasının yanına qoyardı uşağını, veşini də qoyardı ora, özü gələrdi, çıxardı bura, mərd-mərdanə, əmisi ilə burada mübarizəni aparardı, biz də hüquqi tərəfdən nə lazımdır, kömək olardı. Ana gəl saxlamasa, ana gecə baxmıram. İndi mən ona deyirəm ki, necə yəni sən ananı təmizə çıxarsan, dayımın uşaq oxudur, filan dayım. Öz ailəsi ilə nə bilim necədir. Amma bizə gələndə, bu ARB-nin həyətinə gələndə hamı gələ bilər. Hörmətli ekspert, o sizdən ev istəmir, iş də istəmir. Heç nə istəmirəm, biz də köməkdarıq istəyirəm. Evi ki, mən yaşamışam, əmim onun da başına daş salıb çatdırmaq istəyir. Evdən danışmıram. Uşağı görmüşsün. Küçələrdə qalan uşaqdan danışıram. Uşağı görmüşsün, uşaq heç kim yanında qalmır. Bütün əməkdaşlar çıxıb onu sakitləşdirməyə başlayıb. Anası necə baxır? Siz gəlin, zəhmət olmasa xanım, siz. Bağlıdır. Biz saxlaya bilmirik, sənin uşağın çox təcəldir. Anaya bağlıdır da. Get, get uşağımın yanına. İndi əmindən soruşacağım bir dəqiqə. Ha, can. Siz də obrisi. İnanırsınız, dağıtdı, çəkdi oturur. Şşş, gəlin. Zəhmət olsun, mikrofon götürün. Hər vaxtınız xeyir. Neçə yaşınız var? Üzr istəyirəm. 40 yaşınız var. Amma vermək olmaz sizə 40 yaş. Ailəlisiniz? Neçə uşağınız var? 2 qızım var. Allah saxlasın. Neçə yaşları var? Böyük qızımın 23, kiçiyin 19. Eyni hissləri keçirdi. Ay maşallah, ay maşallah, ay maşallah. Gözü Elgiz Pərvanəyə baxır. Baxdım da, nəyə məldi Elgizlər? Biz elə 7-8 il baxırıq Pərvanəyə də. İnşallah, daha bu sonuncu il olar. Duamız əsqiy olmasın. Duamız əsqiy olmasın. Duamız son gecə, son ili. Mənim dua, Elgizin duası. Subaylığın son ili. Hə, Vüsali xanım, buyurun, eşdirik. Nədir sizin dərdiniz? Mən müraciətim üzrə xanımaydı. Aha. Sağlamlığımda problem olduğu üçün müraciət etmək istədim. Öz klinikamıza müraciət elədim. Süd vəzdən də ağrı hiss eləyirdim. Klinikada yoxlandan sonra mən dedilər ki, sizdə maya kistə var, bir də ki, lizyon düyünlər. Lizyon düyünlər, hə. Yoldaşınız da onkoloji xəstə, ancaq. Vay, vay. Ay Allah, bu onkoloji xəstəlik deyə bilə sürətlə yayılır. Bütün xəstəliklər onlardır. Nə daxımı, nə məsələdir, bir... Stresdən. Bir onkoloji. Yemək, yemək. Bir də ki, bu şəkər xəstəliyi. İnanın ki, az qalan hər 4 nəfərdən biri şəkər deyir. Uşaqlarda da. Uşaqlarda da yaranır artıq. Yoldaşı neçə edir? Bir dənə sənə söz deyim, xanım. Üzr istəyirəm, qoyun mən bunu yadımdaykən deyim. Biz hamımızda, Kübra xanım, biz, yəni ki, biz yaşlıyıq da burada. Mamsınla, yəni həyat sürmüşük də. Bizim o qədər də bizim qabaqlar şəkər sözü yox idi, biz bilmirdik onu. Amma var idi, belə tək-tük belə. Hində elə bir ki, yayılıb ev tün. Yediklərimiz, bax, limonat içməyin. Nə bilim, valla. Limonatlar içməyin. Bəli. Sonra rəyləyici, tərkibində rəyləyici maddələr, kimyasal maddələrdir. Onları yemeyin. Zəhərdir, o birbaşa zəhərdir. Facebook,
bunlardan onları ayda bir dəfə. Sonra xərçəng yaradan kalbasa hissə verilmiş, kalbasa məmulatlarıdır. Hissə verilmiş ikinci ona nə deyirlər? İkinci dəfə onun adı var. Hə? İşlənmiş ət. İkinci dəfə işlənmiş ət. Onlar birbaşa xərçəng xəstəliyi yaranan amillərdir. Limonatları dedim. Paketlənmiş qidalardır. Qazlı içkilərdir. Qazlı içkilərdir. Paketlənmiş qidalardır. Ümumiyyətlə nə qədər paketlənmiş. Onların tərkibinə... Gəlin burada çıxış edeyim. Demək bizim çox dəyərli İndira Səfərova, cərrah, onkoloq, mamolog, tümüzlə fəlsəfə doktoru. Avropa, Avrasiya və Rusiya Onkoloqlar Cəmiyyətinin həqiq üzvü, TUM Universitetinin Onkoloqiya Kafedrasının müəllimi, Türkiyə, Almanya və Rusiyada süd vəzi xəstələrinin müalicəsi üzrə ixtisaslaşıb bizim İndirə Səfərova. Daha nə qədər insanlar müalicə olunurlar. Maşallah, maşallah, çox peşəkardır doktorumuz. Qəbul edirik Visalə xanımı. Bəli, Visalə xanımı qəbul edirik Elgiz bəy. Mütləq müayinələrimizi apardıqdan sonra əlbəttə ki, məlumat verəcəm. Ancaq Visalə xanımın şikayəti olan xanımlar kimi şikayəti olan xanımlar çoxdur. Ona görə də burdan üst tuturam o xanımlara. Mütləq müayinəyə gəlməyi unutmasınlar. Süd vəzi ağrıları, deyirlər həkim, deyirlər ki, ağrıyırsa qorxma, narahat olma, ağrı bədxəstəlik işdə olmur. Ancaq təxminən 15-20% hallarda süd vəzi xərçəngində də ağrı halı ola bilir. Bəzən olur ki, xanımlar müraciət edirlər, ağrı var, ancaq müayinə əsnasında süd vəzi xərçəngi olan xəstələrimizin sayı kifayət qədər aşkar elədiyim var. Sonra xoş xasiyyətli xəstəlikləri var ki, onlar xərçəng yönü xəstəliklərdir. Ona görə onların vaxtında aşkar olunması, müalicəyə olunmağa, bəzən cərrahi əməliyyata da ehtiyac olur. Onlar çox mühüm amillərdir. Ona görə də mütləq buradan səslənirəm xanımlara, vaxtaşırı müayinə olmağı unutmayın. Çünki süd vəzi xəstəlikləri, istər xoş xəstəlik, istər bəd xəstəlik xəstəlikləri birdən-birə əmələ gəlmir. Onların əmələ gəlməsi üçün uzun müddət vaxt lazımdır. Və bu vaxt aralığında, əgər onlar vaxtaşırı həkim müayinəsində olsalar, biz xəstəliyi vaxtında aşkar edib və qarşısını ala bilərik. Onlar da öz sağlamlığına qovuşarlar. Onun üçün də mən özüm vaxtaşırı olaraq həm burada aksiyalar keçirəm, həm də rayonlara gedirəm, orada xəstələri qəbul edirəm və yaxud da heç bir şikayət olmayan xanımları da qəbul edirəm. Ona görə də xanımlara buradan səslənirəm. Həkim müayinəsində olun, qorxmayın. O da deyir ki, siz həkim yanına gəlmişsiniz, sizdə nəsə aşkar olunacaq. Ancaq müayinə olmaq çox yaxşıdır. Çünki xəstəlik də vaxtında aşkar olunduqda sağalan bir xəstəlikdir. Çox gözəl. Aksiyalarımız var. Rayonlara gedəcəyik. Bəli, rayonlara gedəcəyik. Bu həftə sonu mən Quba şəhərində olacam. Əziz Qubalılar, Qusar şəhərinin sakinləri, Xaçmaz, yaxında yerləşən rayonlarda yaşayan xanımlarımız müraciət edə bilərlər. Təkcə şikayəti olan xanımlar deyil, öncədən qeyd elədiyim kimi heç bir şikayəti olmayan, sadəcə həkim müayinəsində olsunlar ki, xəstəliyi olsa da qarşısını ala bilirik, əgər yoxdursa lap yaxşı. Sadəcə profilaktik müayinədən keçməyi unutmasınlar. Telefon nömrəsini yazın bizim dəyərli İndirə xanımın telefon nömrəsi 055-862-27-62 055-862-27-62 Bəzi kişilər də müraciət edirik sizə. İnşallah Allah sizə şəfa versin. Yaxşı olacaq. Gözəl, yaxşı həkimin əlindəsiniz. Elə gözəl olacaq ki, hər şey. Heç narahat olmayın. Bu kök hüceyrədən çox danışırlar son günlər. Bu kök hüceyrə, kök hüceyrə, kök hüceyrə, hamı elə kök hüceyrə deyil. Bunu bilən də eləyir, bilməyən də eləyir. Mən burdan müraciət edirəm insanlara. Mən burdan müraciət edirəm insanlara. Xəbərdarlığımı eləyirəm. Hər kök hüceyrə prosedur həyata keçirə deyən insanlara inanmayın. Kök hüceyrəni hazırlamaq üçün çox böyük prosedurlar həyata keçirilir. Onun özünün xüsusi aparatı var, cihazı var. Özü də çox bağlı cihazdır. Buna az qala da gözəllik salonlarında kök hüceyrə eləyirlər insanlara. Bunun heç bir, bəli, çox təhlükə, xərçəng xəstəliyi yaradan amillərdən biri də bilirsiniz, düzgün olmayan, bax bu kök hüceyrə adı ilə insanlara yeridilən, bədəndən yeridilən o mənşəyə bilinməyən materialdır. Visal, bizim dəyərli doktor ilk dəfə Azərbaycanda kök hüceyrə prosedurunu həyata keçirən və bunu insanlara uğurla tətbiq edən, ondan sonra o böyük laboratoriya fəaliyyət göstərir. Onların klinikasında əsl kök hüceyrəni onlar hazırlayırlar və kök hüceyrə əlində gəzən adamların hamısı bilin ki, gəlib ondan alırlar. Bunu mən sizə deyirəm. Kök hüceyrəni o hazırlayır, o təqdim edir, ondan alırlar. Ona görə deyilə birbaşa bu kişiyə müraciət eləmək lazımdır. Və... Aha.
ne danışırsınız? Kısaradan sonra kaldığımız yerde devam edecek dostlar. Kısara. Teşekkürler. Teşekkürler. Muhteşem. Dostlar, demek ben demek istiyorum ki sonra danışarak bakta. Demek istiyorum ki bir hanım gelecek. Onun evvelki vəziyyəti necəydi və indi necə vəziyyətdədir? Diqqətimizi yönəldi ekranlara. Maşallah ki, bak bu vəziyyətdə gəlmişdi bizim verilişimizə bu xanım, Gövhər xanım. Yox, verilişə gəlməmişdim. Yanım ki, bizə təqdim olundu da, yani biz gördüm sizin görüntülərinizi, bildim. Bu vəziyyətdə idiniz. Ki, bura gəlməmişəm nədir, deyir, deyir, hər bir cür. Yox, problem yoxdur. Mən deyirəm ki, biz bu şəkildə gördük də bu qadını. Bu əlində əsa ilə, siz Rusiyadan gəlmişdiniz. Bəli, bəli. Hansı şəhər? Saratovdan gəlmişəm. Mən əslində Moskvaya yazmışdılar ki, 5 il idi bu elənci gəzirdim 5 il idi. Heç bir belə dializ xəstəsiyəm də, ona görə heç bir həkim qəbul eləmirdi məni. Aha. Dializ xəstəsi. Hə, dializ xəstəsiyəm. Sizin verilişdə görmüşdüm Vüsal doktoru. Gəlinlərim mənə həqiqətən dedi ki, Moskvaya getməkdənsə, lütfən gəl Azərbaycana. Burada yaxşı bir həkim var. Aha. Mən də gəldim, utandım həqiqətən, efirə gəlməyə utandım. Aha. Hər nə yolla da olsa getdim də həkimin qəbuluna. Zorla düşdüm əslində qəbula. Getdim qəbula düşdüm. Qurban olum Allahın böyüklüyünə. Həkim mənə əvvəl tərəddüd elədi, həqiqətən özü dedi xəstə olduğum üçün. Mən bir böyrəkdim, məndə dializ xəstəsi olduğum üçün çox tərəddüd elədi. Hə, dedim ki, eybi yoxdur, riskə gedin də, nə lazım deyin. Heç nə, azonoterapiya elədilər məni, bud sanaqdan. Bu çanaqdan elədilər, birincidə effekt o qədər də olmadı. Amma sonra yenə getdim, növbəti həftə yenə getdim. Yenə elətdir, özüm dedim ki, köşk üzəri mənə eləyin, bəlkə sağalacam. O da dedi ki, nə bilim, çətindir də, yəni ağrıların çoxdur, ehtiyac duymuram. Olsa da dedi, birdən yeriyə bilmərsən, sonra vabşi problem olar səndə. Böyrəyin atqaz gedə bilər də, əsas mənim böyrəyim də xı. O da dedim, həkim, başıma dönüm, yenə elədi, qurban sizə, yenə eləyin bunu. Bir dənə də iğnə vurdu. 10 gün keçmədi, Allah and olsun ki, bütün əsalardan belə azad oldum da, yəni ki... Maşallah, maşallah. Allah həni... Halal olsun, gəlin. Çox sağ olun, inan o qədər dua edirəm. Göydə sizə, Allah, göydə Allahdır, yerdə siz ki, həkim, sizin sayənizi tanıdım əslində. YouTube-dan baxırdım. Sonra Rüsal doktoru araşdırdım, baxdım ki, şükürlər olsun ki, Allah razı olsun, Allah heç bir bəndiyə xəstəliyi verməsin. Amin. Heç bir bəndiyə. Uşağınız filan var. O dərd açmayın da. Hə, yaxşı canım. Allah sizə şəfa versin. Çox sevindim ki, yolunuz Rüsal doktorun yanından düşdü, oradan düşdü, o məhsədən düşdü. Buyurun, doktor. Həqiqətən, İlgiz bəy, yanaşı gedən çox xəstəlik olduğundan, hətta bu çanaq oynaq, bu çanaq oynaqlarında olan yeyilmə, oksartroz dərəcəsinə görə əməliyyat belə təyin eləsələr də bir çox cərrahlarımız, amma yanaşı gedən xəstələr imkan vermir ki, əməliyyat olsun. Və xanım bu yaşda, gənc yaşlarında hası ilə gəzmək məcburiyyətinə qalırdı. Mən də açıq doğru deyir, ilk növbədə tərəddüd elədim ki, yəni bir böyrəyimiz var, hər olunan prosedur müəyyən dərəcədə bəlkə də bir yan təsiri olar olmaz. Doğrudur, bizim istifadə elədiyimiz müalicə üsullarında orqanizmə zərər verəcək heç bir şey yoxdur əslində. Amma yenə də işimizi qarantiyə almaq üçün tək böyrəyli olan insanlarda biraz tərəddüd edirik. İlk növbədə ozan elədik oynaq daxilinə, ikinci seansda isə sanakin, venadan qanalma üsulu ilə oynaq daxilinə sanakin icra elədi və bununla da artıq şükürlər olsun, neçə aydır şükür, artıq şükür. Xanım geriyə, Rusiya, Rusiya geri dönəcək. Hayır, bir televiyyə o tərəfi gəlmişəm, oradan peşkom gəldim, dördüncü mərtəbəyə özüm qalmışam. Maşallah, maşallah. Şükür, şükür, şükür. Mən bir də öndüyüm ki, mənim bu 5 illikdə əziyyətimi çəkənlər ki var, ailə üzvlərim. Başda yoldaşım, üzr istəyirəm, yəni hamısı mənim əziyyətimi çəkirlər, nə bilim, hamısına təşəkkür edirəm. Allah başda da siz həkim, çox sağ olun ki. Siz sağ olun. Allah ömrünüzü uzun eləsin. Allah ömrünü versin. O vəziyyətə heç kimi salmazım, çox çətindir, hədsiz çətindir. Böyrə xəstəliyim bir başqa. Allah yenə deyirəm, heç kim. Amma mən onu da deyim ki, Vüsal doktor mənə dedi ki, gələrsiz Elgiz bəyin verişinə.
Öz həkim bütün mənim tarixçəmi bilir, mənim xəstəyim. Mən həqiqətən sərf həkim müalicəsindən mən bu vəziyyətə düşmüşəm. Böyrəyim bu vəziyyətə düşübdü. Başqa həkimi mənim sağlam böyrəyimi götürüb xəstə böyrəyimə qoyublar. Can, can, can. Əslində, Elgiz bəy, bu sevindirici halda ki, xaricdə yaşayan soydaşlarımız bizim həkimlərə inanır, Azərbaycana gəlirlər. Yox, bilirsiniz, çox... Aydın müəllim, mən əslində burada olub mən ora getmişəm. Mən vətənimdən də uzaq düşmüşəm, xəstəliyimlə əlaqədə. Aydın, amma orada sağalmadınız, gəldiniz, Musal həkim sağaldı. Yox, orada sağalmışam, böyrəyim sağalıbdır. Böyrəyi sağalıb. 2011-də tövbə Allahım şahidi ki, 3 ay vaxt qoymuşdular mənə, 2011-ci ildə. Şükür, hələ ki, yaşayıram. Şükür, şükür. Bundan sonra daha yaxşı yaşayacaqsınız, həm də xəstəsiz yaşayacaqsınız. Bu doktora yenə gəlmişəm, dünən qəbulunda olmuşam, indi belimə blokad edəcək. Ha, belində de bir problemimiz var, onu da həll edəcək, sonra saxlamalar, yola çalacaq. İnşallah, inşallah. Bütün ağrılar, bütün hamısı bizim doktorumuzun sahəsidir. Ondan da əlavə, bizim doktorumuz sanakin və kök hüceyrə prosedurlarını yüksək səviyyədə Azərbaycanda icra edən doktordur. Və biz hər həftə sizə o ağır xəstələr əvvəlki vəziyyətini, sonraki vəziyyətini nümayiş etdirir. Allah can sağlıq versin, müsələyib Azərbaycan. Rayda gedəcək doktor. Gedəcək inşallah bu həftənin 6-cı günü, 18-i yəni Gəncə şəhərində Memorial Klinikada müayinələr eləyəcək. Və 19-u prosedurlarımızı elədi. Bilirsiniz ki, mən rayonlara çox dəvət alıram, amma mənim şərtlərim daxilində çox az bir klinikalar var ki, nədən? Çünki mən sadəcə müayinəyə getmirəm. Mən getdiyim rayonda, şəhərdə, orada həm də burada elədiyim, icra etdiyim prosedurları icra etməti mənə şərait lazımdır. O yüzden bir az klinik xəstəxanalar var ki, bu şərtlərə məni qane etdiyi üçün. Şükürlə, inşallah ümid edirəm ki, Memorial Klinikada bütün prosedurlarımızı orada icra edəcək. İnşallah. Və hətta diqqətiniz olsun, kök hüceyrə prosedurlarına Bakıda olan qiymətlərdən də aşağı qiymətə indirimli qiymətlər. Əla, yazın növrəniz, zəhmət olmasa, buyurun. Çox sağ olun, Allah can sağlığı versin doktorunuzu. 077 311 88 66 077 311 88 66 Bilgiz bəy, bayaq kök hüceyrə haqqında çox gözəl danışsınız, Allah ömür versin. Həqiqətən, kök hüceyrə adı ilə bugün Azərbaycan o qədər prosedurlar ki, mən çox əziyyət çəkirəm, kök hüceyrə təklif edərək insanların fikirlərini yayındırmaq ki, bu əslində belə deyil, kök hüceyrə doğru müalicə usuludur. Çünki kök hüceyrə adı ilə pi alırlar, qarışdırır, vururlar, adını qoyurlar ki, həfsi, sağaldın, bitdin, fayda görməni deyilir ki, orqanizm səni götürmədi bunu. Bu əslində belə deyil. Kök hüceyrə proseduru əməliyyatxana şəraitində olur, orada alınır xəstədən, kənara çıxmır, laboratoriya getməməlidir, bütün laborator şəraiti hamısı əməliyyatxana içində olmalıdır. Bəli. Çünki dünya, bəli, FDA bunu icazə verir ki, aldığın material sterili pozulmadan, kənara getmədən orada da həll olmalıdır və heç bir enzim qatqısı olmamalıdır. Bəli. Çünki bəzən alınan kök hüceyrələrə enzimlər qatırlar, yəni hormonlar, dərmanlar, sonra onu yuyub təmizləyə bilmədiyi üçün o enzim qarışıqlı olan hüceyrələr vururlar, istər üzə, istər oynağa. Düşünün, enzim pi toxumasını parçalayıb kök hüceyrəni ayırmaq işinə yarar. Amma əslində o yerdən yuyulmalıdır kök hüceyrədə. Yuyulmadığı üçün orada qalan hormonlar yeni toxumanı daha da dağıdır, daha da pisləşdirir. Yəni, Allah biləsiz... sizə can sağlığı versin, sağ doktor. Var olasınız. Və bizim çox dəyərli uzman doktor Fuad Məmmədov. Gəlin zəhmət olmasa, Fuad Məmmədov artıq... mən belə başa düşürəm ki, o gələn zənglərdən görürəm ki, maşallah, maşallah, bizim borcumuz yaxşı həkimləri, usta həkimləri xalqımıza tanıtmaqdır. Belə usta həkimlərdən biri Fuad Məmmədov. Bax, yaraşıqlı oğlandı. Amma peşəkarlığı da üstə gəl, olur, əla. Fuad yaraşıqlı da əməliyyat edir. Fuad yaraşıqlı müayinələr həyata keçirir. Yaraşıqlı sözü nə deməkdir? Hansı mənada deyirəm? Yəni peşəkarcasına uzmandır. Bir daha vurgulayıram. Ankara Üniversitesi Tibb Fakültəsində uşaq cərrahiyyəsi və uşaq urologiyası üzrə təhsil alıb, uzmanlıq dərəcəsi alıb. Azərbaycanda ilk dəfə qapalı üsulla qasıq yırtığı və batıq döş qəfəsi əməliyyatlarını icra edən cərrahdır. Bu döş qəfəsin batığı, bu yayılıb, Azərbaycanda yayılan bir xəstəlikdir. Mən çox təəssüf edirəm ki, valideynlər paltarla, zarla belə örtürlər, amma nə boyu da sərf edirsiniz. Olmaz bu şəkildə. Özlə bildiyim qədər, doktor, siz bunu yeni metodla həyata keçirirsiniz. Əməliyyatı. İçəriyə batma problemləri çox yayqındır. Aha. Və çox zərərlidir, yəni ürək damar sistemi üçün, ağciyər üçün. Ört bastır eləməklə, yəni bu ya da fizioterapiya ilə, ondan sonra masajla düzəlmir bu. Biz müəyyən yaşa qədər uşaqlarda vakum müalicəsi ilə müalicəyə başlayırıq. Hər xəstəyə individual olaraq ölçülər götürülür və vakum cihazı hazırlanılır. Ailəyə xüsusi təcrübə keçirir, örgədilir, evdə icra edirlər bunu. 14 yaşa qədər, 15 yaşa qədər uşaqlarda çox effektivdir.
daha yüksek yaş uşaqlarda döş qəfəsi bərkidiyi üçün artıq çox sərtləşdiyi üçün, elastikliyini itirdiyi üçün o dönem artıq vakum müalicəsinin effektivliyi daha azalır. O zaman qapalı metodla əməliyyat həyata keçirdirik. Bəli, gedəcəyik. Ayın inşallah 17-si Göranboyda, Medlife Hospitalda. Çox üzr istəyirəm, hansı xəstəyə bağlı? Demək, döş qəfəsi? Döş qəfəsi problemləri ilə, uşaqların uroloji xəstəlikləri ilə. Böyrək, uroloji, böyrək ilə əlaqəli. Silik kisəsi, böyrəklər, qasıq bölgəsi, qasıq yırtığı. Qasıq yırtığı, el arası qrija deyirlər. Bəli, qrija deyirlər. Sonra? Ondan sonra xəyaların emməməsi problemləri uşaqlarda, göbək yırtığı, cinsi orqan problemləri oğlan uşaqlarında. Bir də qarın boşluğu orqanları, dediyim kimi öd kisəsi, qaraciyər, ondan sonra mədə-bağırsaq sistemi. Bəli, bəli. Biz ancaq uşaqlara baxırıq. Bəli, mən, neçə yaşına qədər? Yeni doğulmuşdan mənim ixtisasım 18 yaşa qədər uşaq sayıldığı üçün bizim ixtisasımız odur. Bəli. Yeni doğulmuş və 18 yaşına qədər adlarını çəkdik. Hansı rayon? İnşallah ayın 17-si Göranboyda Medlife Hospitalda xəstələrimizə baxacağıq. Ayın 18-i Gəncədə İstanbul Genetics Klinikasında. İnşallah dekabrın 13-ündə də Qusar şəhərində OK Hospitalda xəstələrə baxacağıq. İnşallah bir də bu barmaqlar arası ki, anadan gəlmə bir şey olur. Uşaqlarda bu belə şəlpə qulaqlıq deyirlər. Arasında onlardır, ondan sonra yapışıq barmaqdır, sindaktiliyadır. Onları da müalicə edirik. Yazın zəhmət olmasa nömrəni. Yazın. 051-300-10-03 051-300-10-03 Doktor Kemal Klinikasındadır, Bakıda da burada. Bakıda oradadır müalicə. O harada yerləşir? Bu Amerika səfirliyin yanındadır. Yəni oraya yaxın. Amerika səfirliyin yanında. 2 nömrəli psixiatrik xəstəxana var, onun düz üzbəüz. Düz yanında. Siz nömrəni yazın. Elə müraciət edin, özləri də o köməkçilər sizə başa salacaqlar ki, hansı şəkildə gəlmək lazımdır ünvana. Çox təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Sağ olun doktor. Çox sağ olun. Ha. Zəhmət. Bu kişinin məsələsi qaldı yer belə ya. Ay Əli, sən dost olmadın, qardaş olmadın bu kişiyə. Adı qalım ortada, yazıq deyil, yoldaşım deyil, gedibdir, tək tənha, corabımı yuya bilmirəm, paltam. Evi çəymişdi, haqqəsi bağlı. Hə, nöş qaçdı ya, bu qadın nöş qaçdı. Geçdən, mən deyəm, şəhsə qalacaq. Hə. Evsiz haqqəsi yemişdim, o da qalmadı. Mən də sən yaşlısıram, kim üçün? Bir bezdirir məni deyir. Yox, yoldaşım yox, yoldaşım yox. Tək qallandı ana. Bilirəm, bir yoldaşı deyir, bezdirir məni, könlə deyir. Yox, yox, benzimir, yox, yox. Adı yox, sən onu bezdirirsən. Mən. Deyir, bir də səhərdən axşamacan dır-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 dır. Qalmadın, nə orada başqa yerdə, yanında qalmadın. Ama nəsə danışırsan, biraz az danışda. Mən nə bilim də, mən heyləyim, mən əsləyə biləyəm. Vırmışam, başıma vırır, ay, əziz mənim. Adamdan başına vırır, deyir, əlin də başına vırır, göstər əli, göstər. Əlin başına Nalə xanım. Amma görsən ki, ana bax da bura. Ha, ola bilər mən kütələsə vururam. Ay verim. Başqa adam var, ver əlim əlim. Mənə bax. Nalə xanım bax, sən başın ucu yerdə. Mənə bax, sən verilişə baxırsan. Ha, baxıram. Nə görürsən bura? Belə eləyən kimi tıq əli dayanır. Amma səni çırpıram özümü. Çırpıram özümü dayanmırsan. Mən indi orada bir dayan nəfəs al da. Gözüm açsana mən çıramamışam. Vurla məni. Görürsən? Ay, bunu necə buzlarımı cəhəl. Səhərdən axşamacan danışır. Sən kimi deyəm? Qadın deyir, saat 8-dən başlayır danışmaq. Gecə saat 2-yəcən yatmır deyir, danışıram. Dur.